Xəzər dənizinin hüquqi statusu haqqında konvensiyanın imzalanması regionumuz və ölkəmiz üçün mühüm addımdır. Xarici İşlər Nazirinin müavini Xərəf Xərəfov Azərtaca müsahibəsində deyib ki, bu sənəd fundamental hüquqi baza rolunu oynamaqla sahilyanı dövlətlər arasında sahəvi əməkdaşlıq üçün çərçivə formalaşdırır və onlar arasında münasibətlərin keyfiyyətcə yeni mərhələyə qədəm qoyduğunu nümayiş etdirir. Azərbaycan tərəfi bu proses üzrə danışıqların başlanmasından etibarən həm Xarici İşlər Nazirlərinin müavinləri səviyyəsində keçirilən xüsusi işçi qrupunun iclaslarında, həm Xarici İşlər Nazirlərinin görüşlərində, həm də dövlət başçıları səviyyəsindəki zirvə toplantılarında fəal və konstruktiv şəkildə iştirak edib. Rusiya Siyasi Araşdırmalar İnstitutunun rəhbəri Sergey Markov da deyir ki, konvensiya bütün sahəliyanı dövlətlərin maraqları nəzərə alınaraq diqqətlə hazırlanıb. Bu konvensiya həqiqətən də epoxanın sənədi sayıla bilər. Uzun illərdir Xəzər dənizinin hüquqi statusu ilə bağlı müzakirələr aparılırdı. Nəhayət ki, bu danışıqlar uğurla başa çatdı. Onun detalları da çox diqqətlə və tərəflərin maraqlarına uyğun bir şəkildə hazırlanıb. Konvensiyada önə çıxan sahildəki dövlətlərin maraqlarıdır. Qazaxıstanda Xəzər Beşliyinin Xəzərin statusu ilə bağlı konvensiyanın və bir sıra hökumətlər arası sazişlərin imzalanması ilə nəticələnən görüşü Xəzərlə bağlı bütün danışıqlarda rekorddur. Bu bəyanatı isə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov səsləndirib. Nazirin sözlərinə görə, Aktauda Xəzərin hüquqi statusuna dair konvensiyanın imzalanması hələ həll edilməmiş məsələlərin yekun razılığı üçün təməl oldu. Türkiyənin Mərmərə Qrupu Strateji və Sosial Araşdırmalar Vəqfinin sədri Akkan Suver də bu konvensiya ilə yeni bir dönəmin başlandığını deyir. Xəzər dənizinin bu yeni statüsüyle Avrasya bir istikrar merkezi olma yolunda ilerlemesini sürdürdüğünün yeni bir işaretini vermektedir. Dip kısmı ve maden rezervleri ise komşu devletlerin arasında uluslararası hukuk temelinde anlaşılarak paylaşılacaktır ki bu suların altındaki doğal gaz ve petrol rezervlerinin de artık çıkarılarak dünya piyasasına sunulması anlamına gelmektedir. Bir başka deyişle tam bir enerji denizi olan Hazar, böylelikle yeni bir enerji sinerjisinin kapısını aralamaktadır. Qeyd edək ki, avqustun 12-sində Qazaxıstanın Aktau şəhərində Xəzəryanı dövlətlərin dövlət başçılarının 5-ci zirvə toplantısı keçirilib. Toplantıda Xəzər dənizinin hüquqi statusu haqqında konvensiya imzalanıb. Ülviyə Zülfüqar, ATV Xəbər.